sınava tatlıq qoşqan şəhadət. Kimlərinin hüsnəgə atlıq qoşqan şəhadət. Cənnə qeydə hüsnəni mənzil qılıb özəgə. Dılğı şartlıq qoşqan şəhadət. Şəhadət sopun paraşıqının kir çıxırış iqtidarı intayın yuqarı kimlərinin rəngini öndürməydi. Şəhadət sopun paraşıqı duyulğan kimlərinin qış edidin dimaqlarınız məsbuş buludu. Şəhadət sopun paraşıqı sizni paklıq dünyasıq başlaydı. Paklıq əlçisi şəhadət sopun paraşıqı. Şəkilə sürmə məlhəmləri bilən hər köngüldə bir oysa, güzəllikinki yandaşqan, şəhla közüngü caylaşqan Şəkilə sürmə məlhəmləri. Yisilləgə isil Şəkilə, güzəllik vəkil Şəkilə. Mr. Potato! Malaysiyadın kəlgən nimət namı Mr. Barləzə, biz tamma çıx kavab qaymaq təmə hər həldə keçə. Mister deydu her kişi anla verme yap kırıl. Mister deydu her kişi beherlinip hoş kırıl. Malaysiya din gelgen nimet namı Mister Bekbice. Malaysiya Mister Berengi yapraqçısı. Tami Bekbice. Yukur sübetlik, fuzur kiyim keçekle, jigitlik kametiniz ne vayığı yetkizudu. Toyluk yürüşlük kiyim keçekleri bilen tekimi salafet tipi. Muhabıkiyet sizden aylansın. Libasınız toyluk bolsun. Ak çiçek, altın yaprak yukur pen teknik koşunu hizmetiniz için hazır bulduk. Uçar kemilerde çişlerinizden bulun pışkaklılık kadar mükemmel tekşirişle ibadi. Çişlerinizden tazalıkı, pakırıklığını saklaş için dikişlik vazifelerini uğurludu. Ak çiçek çiş basit terkibideki altın yaprak ziyade sezimcalıkını yokutup çiş milikini kovdaydı. Çişini akartıdı. Ak çiçek altın yaprak çiş basisi appak çişlerini cülalandırıp tebessümünüzde tekimi güzel tüs koşudu. Ağ çiçek, altın yaprak çiş pastisi. Hakiki şifalık mahsulatları bilen halkımızın kalbini kayıl kıp gelibatkan Lokman Hakim şirketinin yepyeni mahsulatları bilen konuşun. Sağlam uğruklaşına kalamsız. Manı bu Lokman Hakim Zilvaboy uğruklu tişköhüri. Sizni sağlam bedenge iyi kılıdı. Lokman Hakim üçey tazlaş köhüri iş çoyanıza tazlap sizge rahatlık atak kılıdı. Lokman Hakim uyku köhüri sizge şiirin uyku berişlaydı. Her kim her çağ sağlam bolsun. Lokman Hakim eytudun ki sağlamlığı her gün ala. Lokman Hakim. Malaysiyadın kəlgən nimət namı Mr. Barləzə. Biz tamma çıx kavab qaymaq təmə hər həldə keçə. Mister deydu hər kişi anla verməy yap kırıl. Mister deydu hər kişi bəhərlinib xoş kırıl. Malaysiyadın kəlgən nimət namı Mr. Bekbicə. Malaysiya Mr. Berengi yapraqçısı. Təmi Bekbicə. Olsun der kim gerva Sakava her sen suyi her cayda teyyar bana Çankıvanda yürekler Sakava her sen suyi her cayda teyyar bana 10 yıllık tarihi bilen halkın kalbinin uğrun ağan huşbuyu pemidur kıyami hiç kandak çırıştın saklı uç ve ren kuşulmağan mehsulat. Şuna işenç bilen itaalayımız ki en yakış tallışınız yenili huşbuy. Sağlam ten, sap yemeklik huşbuy. Yudunluq günlə, vücudunu titirtib ötkəndə ətrafınqı nəzər silişdən qorunma. Bəlkin bir can senin iqsanınqı muhtaj bulu atqandı. Avad rəstlədə, məğrur cürgünündə tövənçilik bilən ətrafınqı baq. Bəlkin bir göhər, çantozan işi də iqsanınqı kütüb yatqandı. Quyaş nurluq boğunu bilən təskeyləni yurtışqa amansız. Sunğan dıllağa ihsanını yap. Kayrılgan kanatlarını ihsan bilen uçla. Alemden türki mehir muhabbet. Onun durdanısı ihsan inayet. İhsan kıl. Miskin dıllada kuyaş parlasın. Ümitlik sumuru cirahla karap uçsun.
ihson qomatining zinnati hayotingning qimmati bo'lsin ihson kiyimlari adash ular bizni bak beqilyapti ularning maqsadi zoti nimadu bo'sh qiladin anglashimcha ular bizni toza yo'g'on deb jon kichik to'qo qo'rimizni oshxonlarga va har qaysi oilaga yetkazib beramiz nima biz shuncha kelishgan ham omoq tursak ular qarab turib bizni mazzali tomoq aylantiruvdimi shuni degina mening yoshtirib ularning oziqqa aylanib ketgim yo'q og'inlar anglasam qaydo markalab to'qo qo'rimiz ketibdisida qo'rimni tayyorlasa qalti yeyish bo'lamish shuni ishiltib meni nima qilib asaman rostimjimi asma o'toqda mana qo'shnima qaydo to'qo qo'rimiz ketibdisi Yani hiç sürüp kaptı. Tezrak bire amalını kısam bulattı. Manı bu acayip balalar hiç sürüşünü toktatış çaplamızdı. Bir kadar şençlik. Balam yani yutulup kaptı. Pekatla doğru işgülü onu mayvatıdı. Acayip hüdel toktatış çaplamızını işildin. Balam yani kızıp kaptı. Tezrak bire amal kılıp kızıtmasını kaydırsam bulattı. Balınız kızıp ketken bulsa acayip kızıtlı kaydırış çaplamızını işildin. Acayip balalar çaplamaları acayip benim giyge. Qulja Paktin musulmonchi yemak ishlab chiqarish shirkati Asal makoni Qulja 20 million yuandan ortiq mablag' silib zavod qurib, Sabtova markasidagi asallarni ishlab chiqarib, xalqimizning iste'mol qilishini sundi. Ishlab chiqargan mahsulotlar davlatning sifat o'lchamiga yetgan. Davlatning 3 darajalik iste'molchilar rozi bo'lgan mahsulot sharafiga erishgan. Sabtova yurishlik asallari diyorimiz xalqining ishonchlik mahsuloti. Shirkatimizning va'dasi shuki, a'lo sifatli sab mahsulotlarni ishlab chiqarib, xalqimizni sog'lomlik ato qilish. Sabtova sog'atli asallari No Beijing alohida talab qilgan Xinjiang televiziya stansiyasining 2015 yillik chaqaloq san'at kechiligiga butun Xinjiangdagi o'smirlardan vatan bahrini izlashdimizdagi rasm asarlari qabul qilindi. Telefon 0991-257-2086. Tafsilotini Xinjiang televiziya stansiyasi qo'yi to'ridan surishtiring. No Beijing yoshlik jilvisi sog'lomlik buyumi. Bir qo'yg'imi ulkar mahsulotni sotib ola olasiz. Ulkar, oppi, shokoladli gofret. Fela Pali o go'zallik san'ati, o parvish xosiyati. Atirgul yurishliklarining tez sur'ati sotuluqlab teri asirishi jo'laliq chehrimda namoyon. Sherin naplis yurishliklarining oqartish va namlik saqlash parvishi vujudimni sehrlab, nazokatimga o'chmas latofat bag'ishlaydi. Belloda suyi terislashtiga hamroyim. Qo'lo'li suyi teramning elastikligini oshirsa, qo'l asirash miyi yumronlashtiradi. Bundaq saltanat faqat Fela Paliga xos. Go'zallik san'atim Fela Pali. Әмбәр юришлік ақсыл талқанлары. Хаджи Баба локумлары базағы сенілген 3 жылдың бұян халқымыздың яқтырышығы ерішіп келді. Хаджи Баба локумлары хақиқаттан яқшыкен. Хаджи Баба локумлары инчикілік білен ішлеп чықарған мақсулаты болып, тәмі тіліңізді, озори тіліңізді қалыды. Хаджи Баба локумлары. Yevropadaki en moda, serhil pasonda layelengen toyluk erle yürüşlük kiyim kecekleri sizge azmetle salafetinin hikayesini sözler verdi. Her bir kınınız toyda büyüsün. Her keygininiz toyluk basın. Toyluk. Anar diyarımız güzel bağları ki hasiyet miyre. Anarının şifalı ve ozuk tıkımı di hemimizin kayıl kılıdı. Kızıl Anar 100-100 melhimiye yeniden lahilengen yılınlık çöktü beşi oruntılgan bulup yüzünü patiz tazlaş, terini çınıtış, terini nemlik doluklaş alay tekiği ege. Periler üçlü melhimi Kızıl Anar ve Modengül Cevhürüdün yasalgan. Melhemini sürüp teri oğlan sındırış bulutu bilen asla sürsünüzle terinizki dağ ve sepkillerini peşiler alayide ünlüki ege kılıdı. Periler Kızıl Anar'ı yürüştüklerim. Erip çarçıganda, çankıganda, tamaktan kiyin köğül pekat abide soda suyunu tartıdı. Hakiki özünüzgü tebe bulgan cüşkulluk ne? Abide soda suyudun tepi. Şirin temlik, yüreklerinin yaşatkıcı abide soda suyu. Canının huzuru. Adılka, maç açta sızdım o ya. Mümün canım. Adılka, mine çeçim beşim tümamdı. Çiçim beşim boğan bilen. Xumarın bu yada məsma? Əl-Xumar? Yaxşı nəsini bilə vabsız deyə Adılkan. Əl-Xumar üç xıldınım çəsopını, çiçinin qüvvətlə paqra tal-tal qələdirikən, tez üstürükən. Onun üstüge sən maqtav əsən, işənmizək bulan dafqam. Əl-Xumar öz diyarımızda rastçılıq bilən işləngəllik üçün maqtuğu çilik badə. Oğur deysən, işlətməsən, bilməyədikənsə, işləb qoydun, ayrılamaydikənsə. Bu yıldın başlap Zeytun Bey'e qoşulub, iqtidarı texim aşırıldı. Doğra. Asıllanım, sapkəm yaş
خوش انبر یورشلیک آخسل تالقانلری یکر سپتلیک فزور کیم کیچکلر جیگتلیک قامتانز نه وایق یتگزد تویلوک یورشلیک کیم کیچکلری بلن تیخم سلاپت تیپن موافقیت سیزدن آیلانسون لباسنز تویلوک بولسون İmran Şad Şerbeti, nəxş yürəkki barıdı. Hacı Baba lokumları bazağı silinğən 3 yıldan bu yan, xalqımızdın yaxdırışıqı erişib gəldi. Hacı Baba lokumları həqiqətən yaxşıqən. Hacı Baba lokumları inçkilik bilən işləb çıxarğan məhsulatı bulub, təmi tılınızda, o zori dılınızda qalıdı. Hacı Baba lokumları. Bu vaxtlarımız kündü səbilə bu vaxtla qovət bulmaqları bilən ozıqlanıdı. Analarımın bu vaxtlarını səbilə bu vaxtla qovət bulmaqı bilən bir qış adət bub qaldı. Əmdə tatlıqlarımızdan sonra baqaylı, səbilə qovət bulmaqının ornığı başqı bulmaq ya baqamsıla. Yaxmı? Ondaq bolsa səbilərimiz, səbilə bu vaxtla qovət bulmaqıdan ayrılmasın. Səbilə bu vaxtla qovət bulmaqı. Xanım qızlarımız hər günü gözəllikə intilir. Qaş kirpiklərimiz gözəllikimiz, nazakitimizin namayəndisi. Fransiya Lyon şirkəti ilğar gözəlləşdiriş texnikası ilə aktiv biologik metanı əsaslı xaməşə qılıb yasab çıxan pərilə qaş kirpik östürüş suyuqluğu gözəlliyimizin həqiqi həmrəsi. Qaş kirpik östürüş yıldızını çıngdış, qaytadan östürüş ünümü yaxşı. Əks təsiri yox. Çəkdirətgən qaşlarımızı östürdü. Təbii gözəllik məhsulatı pərilə qaş kirpik östürüş suyuqluğu. Ağ çiçek her 20 çiş bahçesinde işletip baktınız. Ağ çiçek tek appak çişle, taza nefeslerinizde kanatlanan rendar hisla keyfini sürüp baktınız. Esel bakteriye yoktuş, yığızını kuş bırakılış ve çişini çığır dışı rolu ilgi. Ağ çiçek esel her 20 çiş bahçesi yardımı da kuş boyu nefesle, pakik bilen cülalanan güzellikle her günü hemrayınız olsun. Turmuşunuz rendarlık hem kuşallık kıt olsun. Ağ çiçek esel her 20 çiş bahçesi. Thank you.
Mağa tatlıq qoşqan şahadət Kimlərinin hüsnəgə atlıq qoşqan şahadət Cənnəqədə qızlanı mənzil qılıb özəgə Dılğı şartlıq qoşqan şahadət Şahadət supun paraşıqının kır-çıqır şıqtıdarı intayın yuqarı kimlərinin rəngini öndürməydi Şahadət supun paraşıqı duyulğan kimlərinin qışıdıdın dimaqlarınız məsbuş buludu Şahadət supun paraşıqı sizni paklıq dünyasıq başlaydı Paklıq əlçisi Şahadət supun paraşıqı Şəkilə sürmə məlhəmləri bilən hər köngüldə bir oysən. Güzəllikini yandaşqan, şəhla gözünü caylaşqan Şəkilə sürmə məlhəmləri. İsilləki isil Şəkilə, güzəllik vəkil Şəkilə. Malaysiyadın kəlgən Yep, girl. Mr. Day, do her kişi beherlinip hoş